döyüş üçün də mən oğlum üçün Ermənistandan qaçqın oldum. Balamı öldürdülər, əlimə verdilər. Mən bayraq götürüm, indi gedim Ermənistana deyim, qələt eləmişəm. Yağışdan çıxıb yağmura düşmüşəm, məni də öldürün. Mənim 27 yaşında balam bugünkü gündə Ədliyyə Nazirliyinin 8 aydı Sentrallı xəstəxanasında ölüb. Baxın, Səhiyyə Nazirliyindən gəlsinlər, dövlət dərman verib. Bu dərmanları kim üçün? Ürəyi ağrıyan, böyrəyi ağrıyan, ayağı ağrıyan, yoxsa psixi xəstə? Mən anayam, mən 3 dəfə intihara cəhd eləmişəm. Aybəniz Əliyeva Səhiyyə Nazirliyi önündə təkbaşına etiraz aksiyası keçirib. O bildirib ki, cinayət törətməkdə ittiham olunaraq həbs olunmuş oğlu Ozan Əliyevin psixi problemi olması cinayət içində yer almayıb. O bildirir ki, Səhiyyə Nazirliyinin oğlunun psixi problemi olması haqqı sənədi gecikdirməsi cinayət içində Ozan Əliyevin psixi durumunun yüngülləşdirici hal kimi qeydə alınmasına imkan vermir. Prokurorluğun cinayət işində kifayət qədər qərəzə yol verdiyini iddia edən xanım dəfələrlə bu barədə ölkə rəhbərliyinə müraciət ünvanladı. Bu dərmanları ürəyi ağrıyan həkim xəstə misin? Bu dərmanları ayağı ağrıyan xəstə misin? Yoxsa debilli olan, yoxsa psixi pozğuntusu olan, yoxsa özünü 10 ildir doğrayan xəstə misin? Buna cavab çıxsın. Oktay Şirəliyev, mən sizə səslənirəm. Mən sizi böyük bilirəm. Mən heç qaynanamın, qaynatamın qabağında danışmamışam. Abırlı, həyalı gəlin olmuşam. Səsimi eşitməyiblər. Amma bu gün şücündə mən oğlum üçün Ermənistandan qaçqın oldum. Balamı öldürdülər, əlimə verdilər. Mən bayraq götürüm, indi gedim Ermənistana deyim, qələt eləmişəm. Yağışdan çıxıb yağmura düşmüşəm, məni də öldürün. Mənim 27 yaşında balam bugünkü gündə Ədliyyə Nazirliyinin 8 aydı Sentrallı xəstəxanasında ölür. Baxın, Səhiyyə Nazirliyindən gəlsinlər, dövlət dərman verib. Bu dərmanları kim üçün? Ürəyi ağrıyan, böyrəyi ağrıyan, ayağı ağrıyan, yoxsa psixi xəstə? Mən anayam, mən 3 dəfə intihara cəhd eləmişəm. Prokurorluqda, Suraxanı rayon prokurorluğunda. Müstəntiqlər bu dəqiqə işləyə bilmir. Əvvəl nə kamera var idi, nə internet var idi, nə telefon var idi. Müstəntiqlər bütün işləri araşdırırdı. Amma indi hazır yeməyi müstəntiqlər uda bilmir. Bəzi məmurlar da başlarını bizim yanımızda salır aşağı deyir, düz deyirsən. Və mənim uşağımın işinə baxan müstəntiqi dəyişdilər, verdilər Elçin Salmanova. Bugünkü gündə prokurorluqda Suraxanlı rayonuna işləyən kurator Xəyalə xanım mənimlə aqresiv şəkildə aqresiv düşüb və gedib yalandan məruz edib. Mənim gözümün qabağında prokuror İlqar Abbasova yalan məruz edib. Deyirəm, İlqar müəllim, bax, belə olmayıb, belə olub. Mənim gözümün qabağında, sizə yalan deyirlər. Müstəntiqlərinizə göndərin, yaxşı mütəxəssislərinizi göndərin. Bəlkə elə doğrudan mənim oğlum qəsdən vurub. Mənim əvvəla oğlum xəstədir. Mənim oğlumu Səhiyyə Nazirliyinin Məştağada işləyən Nihat Məmmədov nəyə görə ictimaiyyət arasına buraxıb? Mənim oğlum məni də öldürə bilərdi. Məsəl üçün. Amma o cinayətdə mənim oğlumun əməli yoxdur. Mənim oğlumu ana bacısı barışdırıblar. Üzü yuxarı gedirmişlər. Bir dənə müstəntiq hadisə yerinə getməyib. Bir dənə müstəntiq gedib görüntünü götürməyib. Hanı hadisə yerinin görüntüləri? Görüntülər hanı? Mən tələb eləyirəm. Oktay Şirəliyev, mənim 27 yaşında oğlum Ədliyyə Nazirliyinin psixi şöbəsində özünü çox kəsmələrlə ölür, əziyyət çəkir. Bu hadisə doğru dürüst adamı, sağlam adamı belə aparıb 8 ay istintaqda saxlasan, o adam dəli olar. Mənim belə bir diaqnozda olan uşağımı 8 ayda 4 divarın arasında saxlayırlar, indi də 2 ay artırırlar. Niyə? Sağ olsun İlqar müəllimi. Yəni mən yaxşı insanlara yaxşı deyirəm. İlqar müəllim dedi, işi dağıdın, təzdəndən baxılsın işə. Çünki mən intiharı artıq cəhd elədim. Əgər, mən bunu deyirəm, deyəcəm də, əgər rayon prokurorluqlarında, rayon polis idarələrində işə düzgün baxmayacaqlarsa, hamı töşüləcək prokurorluğa, hamı töşüləcək Daxili İşlər Nazirliyinə,
onda bütün rayonlardan prokurorluqları yığışdırsınlar, polis idarələrini yığışdırsınlar, biz bir yerə gedək. Gedək prokurorluq baxsın işimizə, gedək Daxili İşlər Nazirinə. İndi Azərbaycanda yeni dəbdəbə düşüb. Anaları balaları ilə vurub, anaların göz yaşlarını götürürlər. Mənim oğlum, bir dənə oğlum var. Erməni mənim 88-ci ildə anadan olmuş Ayşən Əliyev qızımı öldürdülər. Əlimə verdi, çiynimdən də vurdu, dedi Azərbaycana hədiyə apar. İndi mən gedim erməniyə nə deyim? Nə düşman necə olar? Əgər Azərbaycanda da mənim oğlumu Səhiyyə Nazirliyi bu üçüncü gündə öldürürsə, mənim uşağıma 21-ci maddə düşürsə, ona 22-ci maddəni tətbiq eləyirsə, mənim burada düşmanım kimdir? Mən hələ bilmirəm, Azərbaycanda yaşayıram. Yoxsa Ermənistanda yaşayıram. Gedim deyim, qələt eləmişəm. 7 arxa dönənimlə yağışdan çıxıb yağmura düşmüşəm. Mənim 27 yaşında bu balam ölür. Bax, polislər də eşitsin. Dövlət polislərdir. Mənim qardaşım da polis işləyir. Mənim bu dəqiqə Ermənistanlıyam. Mənim bu dəqiqə qohumlarım, qan bir qohumlarım müstəntiq işləyir. Qan bir qohumların icra hakimiyyətində işləyir. Amma mən onların heç birini ağız açmamışam. Açmayacam da. Çünki mən hələ ölməmişəm. Mənim uşağım heç vaxt, heç kimi qəsdən vurmayıb. Mənim uşaq ölümə səbəbkar olan adamlar bayırda gəzir. İsmail və Elcün bayırda gəzir. Şahid qismində hadisə olan yerində üzləşdirdilər. Dedilər, bəli, Ozal Əliyev, yəni mənim oğlum. Barışmışdı, üzü yuxarı gedirdi. Elcün getdi onu arxadan yarasından vurdu. Ana bacı söhüşü elədi. O təmiz psixi pozuldu, getdi, iki dənə bıçaq götürdü. Birində qoruyucu vardı, birində yoxdur. Gedirdi qəbirsənlik tərəfə Elcünü vurmağa. Sən demə, qaynanasının evi oradaymış, kiri vora. Sizin oğlunuza... Bütün Elcünün səsləri var. Hamısını təqdim eləmişəm müstəntiqə. Amma baxan yoxdur. Nə prokurorluq baxmır, nə Səhiyyə Nazirliyi baxmır. Hara gedim? Qardaşım, hara gedim? Kimə gedim? Prokurorluğu baxmır. Hansı rayonun prokurorluğu? Suraxanlı rayonunun prokurorluğundadır. İşə müstəntiq Fərid Əsədli baxırdı. Mənlə agresiv şəkildə şey elədi ki, mən dedim ki, üzləşdirmə olmamış. Sən niyə prokurorluğa verirsən məruzə? Niyə aparırsan işi məruzə elətdirirsən orada? Mən hüquqşünas deyiləm, amma savadsız da deyiləm. Mənim oğlum o adamı qəsdən vurmayıb, deməyib mən gedirəm Vahidi vuram. Deyib mən gedirəm Elcünü vuram. Mənim bacıma, mənim anama söhüş elib, mənim yaramdan vurur. Sizdən rüşvət istəyiblərmi bu mövzuda? Heç vaxt məndən rüşvət istəməyiblər. Yalan deyə bilmərəm. Məndən, çünki mənim uşağım cinayət eləməyib. Onlar özləri də yaxşı bilir ki, mənim uşağım qəsdən... Sizin pozğunluğu olan bir övladınız varsa, Səhiyyə Nazirliyindən sizə niyə indiyə kimi sənə təqdim eləməyiblər? Təqdim eləyiblər. Bax, bu daha. Bayaq göstərdim. Mənim uşağım ikinci qrup əlildir. Bu da diaqnozu. Bəs məhkəmədə bu niyə? Bu da diaqnozu. Məhkəmə olmayıb. Niyə? İlkin istintaqda niyə bunu qəbul edirlər? İlkin istintaqda müstəntiq gizlətmək istədi. Birinci, nə marağı var ki, gizlətmək istəyir? Birinci müstəntiq polisdəydi. Çünki birinci polis maddəsi idi. Hələ adam ölməmişdi. 126-nın biri idi. Polis gedib mənlə bir yerdə, müstəntiqlərlə bir yerdə girdik marketə. Marketdən özünə lazım olan şeyləri götürdü. 4 dənə də satdıq bıçaq götürdü. Üstlərinə iz qoydu ki, güya ki, cinayətdə iştirak eləyən həmin bıçaqlardır, amma görüntünü götürməyiblər. Hanı görüntü? Çünki görüntü ona görə silinib ki. Görüntü... Deyirsiniz ki, bu işdə polisin əli də var. Bəli, görüntünü sildiriblər. Polis... Suraxanlı rayon polis idarəsində, Elmar Abdullayev polis idarəsində idarə. Elmar Abdullayev də işdəydi, bir də Elxandaydı. Bu məsələ ilə bağlı Bakı şəhər polis idarəsində və ya prokurorluğa müraciət etmisiniz? Bəli, prokuror cənab İlqar Abbasovun mavini Azər müəllimin qəbulunda olmuşam, Mehman müəllimin qəbulunda olmuşam, İstintaqın rəisi Tariyev Qurbanovun qəbulunda olmuşam və İlqar müəllimin qəbulunda olanda İlqar müəllim mənə kömək elədi, dağıtdı işi. Ki, bu işi siz yarımçıq gətirmişsiniz. Bu qadın hüquqşünas deyil, amma düz danışır. Bu qadını yola verib buraxmayın. Və doğrudan da götürdü telefonu, zəng elədi Suraxanı rayonuna. İynə atsaydın, orada millətdən yer yox idi. Əgər biz töküləcəksə, İlqar Abbasov deyir, ana ağlayanda
bala ağlayanda ananın üstünə qaçan kimi. Biz ağlayanda İlqar Abbasovun üstünə qaçırıq, Zakir Qaralovun üstünə qaçırıq. Niyə ora qaçırıq? Əgər ora baxacaqsa, onda bütün rayonda nə qədər prokurorluq var, hamısını bağlasınlar. Bağlasınlar o müstəntiklərə, o prokurorlara niyə pul verirlər ki? Niyə dövlətin pulu havaya gedir ki? Bütün bölmələr qalsın, idarəni götürsünlər. Desinlər ki, bölmələr qalsın, idarələr işləmir. Mənim bugünkü gündə 27 yaşında uşağım ölür. Bax, üzümü tuturam prezidentimizə. Deyir, birinci evin içi, sonra çölü. Biz qadınların üzünü, abrını tökdünüz. Biz qadınları uşaqlar qoyursunuz. Kişilərdən qutarmışsınız, qadınlara düşmüşsünüz. Prezidentimiz İlham Əliyev, sizdən xahiş eləyirəm. Xanım Mehriban xanım, qəbulunuza gəlmişəm. Prezidentimiz qəbuluna gəlmişəm. Bütün orqanları Daxili İşlər Nazirliyinə qəbula gəlmişəm. Hamınız məni tanıyırsınız. Sizdən xahiş edirəm, mənim uşağıma kömək eləyin. Və bu cinayətdə kimin əli varsa, bu cinayətdə, bu ölüm hadisəsində kim səbəbkar varsa onlar tutulsun. Mənim oğlumu buraxın, verin məcburi müalicəyə. Mənim oğluma 21-ci maddə düşür. Mənim oğlum hadisədən sonra, hadisə 20 yanvarda olub, yanvarın 20-sində. Ayın 25-i, iyunda mənim oğlum saxlandığı yerdə lezva ilə döş qəfəsindən qarnına kimi özünü təzdən doğrayıb. Gedib deyirəm ki, hardan aldı mənim uşağım lezvanı? Deyir, xanım, mən əlimi iyiliyim ki, sənin o qız oğluna, oğlunun belə bir xəstəliyi var, sənin oğluna 22-nin təsiri altındadır. Deyirəm, bəs müstəntiq verməyib, deyir, yox. Mənim yanımda müstəntiq Fərid Əsədli prokuroru aldadır ki, dostumla göndərmişəm. Deyir, hansı dostumla, nömrəsini ver. Verə bilmir, çünki nə dostu ilə göndərməyib, nə də dostunun nömrəsi yoxdur. Və mən bunu da deyirəm ki, və ərzəmlə də bildirmişəm ki, Suraxanı rayonuna baxan prokurorluqdan Xəyalə xanım mənim oğlumun işindən əl çəksin, uzaqlaşsın. Çünki Fərid Əsədini uzaqlaşdırmışam. Elsindir, ona görə məndən aqresiv də mənim uşağımı ən ağır maddə ilə cəzalandırmaq istəyirlər. Bu dərmanları hansı xəstə edir? Üstündə peçətləri var. Aptekdən almamışam, dövlət verib. İndənə kimi mənə deməmişlər ki, dövlət dərman verir, gedib pulunla alma. Amma Məştəğanın həkimi məni göndərirdi, ən bahalı, ikimiz də ikinci qrup əlilik. Bir oğlumla qalıram evdə, ikimiz də ikinci qrup əlilik. Mənə deyilən ki, get poliklinikaya, Məştəğa pulsuz verir daha bu dərmanı. Sənin dədən vermir ki, sən niyə mənim uşağımı 15 gün, 21 gün saxladın, cəmiyyət arasında göndərdin, mənim uşağımın əlini qana batırdın. Şirəliyevə nə qədər yazmışam, Mehriban xanıma yazmışam, prezidentimizə yazmışam. Mən əgər, yenə də deyirəm, onlara qarşı pis olsam, mən qaynan o qaynata qabağında, onlar mənim rəhmətliklər səsimə çıxmamışdır. Bağlayın, xaş edirəm, bağlayın. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.